Nazirlər kabinetinin müvafiq qərarına əsasən xüsusi karantin rejimi yanvar ayının 1-inə qədər uzadılır. Sumqayıt şəhərində yerləşən marketlərdə, qapalı məkanlarda pandemiya qaydalarına əməl olunması üçün müvafiq tədbirlər həyata keçirilir. Hiper ən ucuz marketdə olduğumuz zaman işçi heyətinin və alıcıların pandemiya qaydalarına necə əməl etdiklərinin şahidi oldum. Ara məsafələrin qorunması, alıcı və satıcı arasında məsafə, qoruyucu maskalar və əlcəklər hər qoyulan qayda öz yolunda. Bu deməkdir ki, hər kəs Öz işinə məsuliyyətlə yanaşarsa, xəstəliklərdən uzaq olmaq imkanımız daha böyük olar. Mağazada maarifləndirici səs yazıları var ki, bu da bura gələn hər kəsi sağlamlığa səsləyir. Burada olan alış-veriş səbətləri işçi heyəti tərəfindən spirtlənir, dezinfeksiya edilir. Marketa gələn hər kəs girişdə əlləri spirtlənərək, hərarətləri ölçülür, daha sonra mağazaya buraxılır. Biz hamımız fərdi şəkildə özümüzü qorumalı, xəstəliklərdən uzaq olmalıyıq. Sağlam həyat yaşamaq üçün yalnız təmizliyimizə və sağlamlığımıza riayət etməliyik. Hipermarketin məsuliyyətli işçi heyəti öz işinin öhdəsindən layiqincə gəlir. Bu da əlbəttə ki, alıcıların sağlamlığı və xəstəliklərdən qorunması üçün ən başlıca amildir. Sağlamlıq qoyulan qaydalara riayət etmək və qaydaları pozmamaqdır. Həmişə sağlam olun. Cəmlə Nəsirqızı Müşfiqəliyev, Ayşə Məmmədli, Dünyə TV.